Sual verirlər ki, İslamda varlı ilə kasıb arasında ayrı seçkilik varmı? Bugün cəmiyyətimizdə belə hallara tez-tez rast gəlirik. İmkanlı bacılar yalnız imkanlılarla ünsiyyət qurur, kasıblar isə nə zikr məclisinə, nə toy məclislərinə, nə də digər toplu tədbirlərə dəvət olunmurlar. Hətta bəzən kasıbın cənazəsində bir elm tələbəsi belə olmur. Lakin varlının cənazəsində isə bir neçə tələbə iştirak edir. Bu münasibət İslamın buyurduğu davranışdırmı? Cavab belədir ki, sözsüz ki, İslamda kasıb və varlı arasında ayrı seçkilik etmək doğru deyil. Çünki Allah qatında, Allah dərgahında ən hörmətli insan Allahdan ən çox qorxan, ən çox təqvalı olan insandır. Necə ki, Uca Allah Quran-ı Kərimdə buyurur ki, İnnə əkraməkum indallahi ətqakum. Sizin Allah qatında ən hörmətliniz, hörmətli olanınız, ən təqvalı olanınızdır. Həmçinin başqa bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, necə ki, Müslimin səhih əsərində keçir hədis, İnnəlləhə lə yanzuru ilə əcsəmikum və lə əmvalikum, və ləkin yanzuru ilə qulubikum və ə'məlikum. Həqiqətən Allah sizin zahiri görünüşünüzə və həmçinin də malınıza baxmaz. Uca Allah sizin qəlbinizə və həmçinin də əməllərinizə baxır. Ona görə də belə etmək doğru deyil. Əgər varsa belə bir münasibət, bu düzgün deyil şəriətlə. Lakin burada bir şey qeyd etmək lazımdır ki, əgər burada söhbət ümumi olan, yəni toy məclislərindən və həmçinin əqiq məclislərindən və zikr məclislərindən gedirsə, sözsüz ki, belə etmək doğru deyil. Lakin bəzən insanın öz şəxsi məclisləri olur, şəxsi dostları və s. Sözsüz ki, varlı insanların ətrafında dostları varlı insanlardır və o da onları çağırmağa demək məcbur olur. Belə olan hallarda, yəni bu qeyd elədiyim, yəni hədislər, həmçinin hədis ona aid deyil. İnsan əgər şəxsi məclis təşkil edirsə, belə olan halda o istədiyi kəsi dəvət edə bilər. Lakin toy və əqiq məclislərində, həmçinin zikr məclislərində, elm məclislərində isə belə etmək doğru deyil. Necə ki, bir hədisdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, ən şər yemək və yaxud ən şər, ən pis demək məclis varlıların dəvət olunduğu, kasıbların isə uzaqlaşdırıldığı məclisdir. Bu da aiddir toy və həmçinin əqiq kimi məclislərə. Lakin digər hallarda isə insan, yəni şəxsi məclislərdə dəvət edə bilər və heç vaxt insanın, yəni zahiri görünüşünə, malının az olmasına fikir vermək düzgün deyil. Yəni buna görə insanı dəyərləndirmək doğru deyil. Bir hədisdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, bəzən elə insan ola bilər ki, saçları dağınıq, paltarı toz-torpaq içində, lakin əgər Allaha bir şeyə and içərsə, Allah onun andını yerinə yetirər. Yəni İnsan zahirən ola bilər kasıb olar. Həmçinin hədisdə keçir ki, qapılardan qovulan, saçları dağınıq, üst-başı toz, qapılardan qovulan, yəni insanlar yanında hörməti olmayan elə bir insan ola bilər ki, Allaha and içərsə, Allah onun andını yerinə yetirər, yəni Allah qatında böyük bir hörmətə sahib ola bilər. Və ona görə də belə etmək doğru deyil. İslam dini insanın əməlinə və həmçinin təqvasına görə dəyər verir, malına və ad-sanına görə deyil.